Rəsul Rıza küçəsi ilə Dilara Əliyeva küçəsinin kəsişməsindəyəm. Hal-hazırda burada üstünü görürsünüz, çox ciddi problem var və alov gəlir. Mənim arxa tərəfimdə həyətdə olan alov qalmadan yaxına getmək mümkün deyil, üstü boğur. Və hal-hazırda artıq qarşı tərəfə də keçib yandı. Küləkdəndir, çox ciddi küləkdən onunla əlaqədardır. Fövqəladə Hallar Nazirliyinin nümayəndələri yanğın söndürən xidmət gəlib, amma yanğının dərəcəsi böyük ehtimalla yüksəkdir. Və hal-hazırda söndürməyə çalışırlar. Külək çox mane olur və tüstü artıq açıq havada belə bizi boğur. Açıq hava müşahidə olunur və partlayış var. Hazırda yanğının davam elədiyi ərazinin arxa tərəfə keçə bilmişik. Yanğın söndürmə xidməti söndürməyə çalışır, külək mane olur. Ciddi şəkildə digər ərazilərə, digər yaxında olan evlərə keçmə ehtimalı var. Onun qarşısının alınması üçün gördüyünüz kimi alovlanma davam edir və bunun da səbəbi küləklə bağlıdır. Çox ciddi külək var və biz istərdik Daxili İşlər Nazirliyinə və digər qurumlardan xahiş eləyərdik ki, ərazidə olan avtomobillərin çıxarılmasını təmin eləmək lazımdır və əhali toplaşır və bu da yanğın söndürən xidmətinin fəaliyyətində çox ciddi mane olur. Əhalinin ərazidən uzaqlaşdırılması lazımdır. Kənarda avtomobillər saxlayıb hadisəyə sadəcə baxırlar. O baxanları uzaqlaşdırmaq lazımdır. Çünki təhlükəlidir, çox təhlükəlidir. Ev de yandı, yandı. Onu demek lazım, düz geçsin. Zamanı sakla.